Rusiyanın Ermənistandakı hərbi mövcudluğu Azərbaycanın Ermənistan ərazisindən Naxçıvana dəhliz açmaq imkanlarını məhdudlaşdırır. Bu barədə Ermənistanın keçmiş prezidenti Robert Köçəryan RBC-yə müsahibəsində bildirib. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından böyük gözləntilərim yoxdur. Bu barədə açıq şəkildə danışıram. Ermənistan hakimiyyəti müəyyən mənada kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə münasibətlərimizi korlamaq üçün hər şeyi etdi. Yuri Xaçaturova qarşı tanınmış cinayət işi. İki tərəfli olaraq isə Azərbaycanın bütün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ölkələri ilə daha isti münasibətləri var. Əlbəttə, Rusiya xüsusi faktordur. Ancaq orada qərarlar kollektiv olaraq qəbul edilir, deyə Köçəryan deyib. Köçəryan qeyd edib ki, Azərbaycanın Zəngəzuru nəzarəti alması üçün nəzəri imkanları var. Lakin Ermənistan-Rusiya iki tərəfli razılaşmaları bu məsələdə çəkindirici amildir. Köçəryan onun güya 1999-cu ildə Zəngəzuru Azərbaycana qaytarmağa hazırlaşması ilə bağlı Paşinyanın iddialarını cəfəngiyat adlandırıb. Bu insan qaytarıla biləcək nə var idisə qaytarıb, əgər nəsə qalıbsa, bu yalnız Rusiyanın səyləri sayəsindədir, deyə eks-prezident vurğulayıb. Müharibədən sonra Ermənistanda Rusiyaya münasibətin dəyişib-dəyişmədiyi barədə suala cavabında isə o bunu seçkilərin göstərəcəyini bildirib. Təəssüratım budur. Cəmiyyətimizin böyük hissəsi Rusiyanı bölgədəki təhlükəsizliyin əsas qarantı olaraq görür. Bölgədə Türkiyənin təsirinə müqavimət göstərə biləcək yeganə ölkə kimi qəbul etməyə davam edir. Xəritəyə baxın, başqa kim edə bilər bunu? Bölgədə Türk faktoru artıb, lakin buna baxmayaraq Rusiya Türkiyənin təsirini məhdudlaşdırmaq gücündə olan yeganə ölkə olaraq qalır, deyə Köçəryan əlavə edib.